Doğrudan da günümüzü bədxəbərlə açdı. Respublika, Azərbaycan Respublikasının əməkdar artisti Tünzalə Əliyeva, Topuş Baçı kimi tanıdığımız xanım, aktrisa dünyasını dəyişdi. Bəzən-bəzən, Allah rəhmət etsin, bəzən-bəzən doğrudan biz deyirik ki, pul, hər şeyi həll edir. Amma, deməzdim pul hər şeyi həll edir. Pul Topuş Bacını, Tünzalə Əliyevanı sağalda bilmədi, geri qaytara bilmədi. İki dəfə pullar yığıldı onun üçün. Aksiyalar təşkil olundu, nə bilim, çağırmış ki, aktrisiya, yəni Tünzalə Əliyevaya pul lazımdı müalicəsi üçün, bahalı iğnələr falan. Amma gördünüz ki, pul da kömək etmədi. Bir dənə onu deyim ki, biz çox pul sevən xalqı, çox sevirik pulu. Topuş bacı da pulu çox sevirdi. Biz pul sevən xalqı, Topuş bacı da pulu çox sevirdi. Allah rəhmət eləsin, yeri değişdiyi olsun, cənnətin qapları üzünə açıq olsun. Pul biraz az sevək, canımızı sevək, canımızı. Məndən bu qədər sarap çəkləmək.